böyük hər vətəndaşı, bacarsam əlində silahın olan vətən savaşıdır, vətən savaşı. Vətən sevgisini yaşayır torpaq, sevincə bürünür gözünün yaşı. Qələbə ətrinə qovuşur torpaq, vətən savaşıdır, vətən savaşı. İlhamla irəli möhtəşəm ordun, azadlıq havası oldun bu yurdun. Canınla, qanınla, rəşadətinlə gələcək günlərə yazılır adın. Ali baş komandan yumruğun qalsın, ömründə əylir düşmənin başı. Bir damla türk qanı yerdə qalmasın, vətən savaşıdır, vətən savaşı. Əlində ucalan bayraq vətəndir, ayağın altında torpaq vətəndir. Bu haqq savaşında müzəffər ordum, qüdrətdə ədalət, zəfər sənindir. Qüdrətdə ədalət, zəfər sənindir. Yaxud qoşunuyla üz-üzə gəlsin, qorusun yurdunun sonunda ilə 40 gün şadlıq etsin, sevinsin, gülsün. Mənə nağıl danış, nağıl nə olar? Gecənin zülməti məni sıxmasın. O sınıq quşunun çağı nə olar? İşıqlı dünyaya məni aparasın. Divlər gözəlləri assın saçından, quyuya salsınlar Məlik Məmmədi. O da gözəlləri qurtardıqlardan, sonundan tanısın mərdi naverdi. Mənə nağıl danış, nağıl ayana. Ötən günlərimiz nağıl deyilən, sonu yaxşı olur hər bir nağılın, nə qədər qorxulu olsa da belə. Geyimimiz, hüququmuz bir idi. Şagird idi hamımızın adı da. Elə bil ki, boyumuz da eyni idi. Aman Allah, nə xoşbəxtlik biz onda. Bir müəllim töhməti idi dərdimiz. Bu töhmətdən için yanırdıq. Hələ onda bilmirdik ki, bunu biz bir gün necə həsrət ilə anarıq. Bu dünyada qara rəngdə bizim üçün təkcə yazılı ötəsiydi elə bil. Al əlvandı ötən günlər, saatlar, yamyaşıldı ömrümüzə gələn il. Yazılanı bir silgi ilə pozmaq da bizim üçün nə asandı, nə asan. Hələ onda xəbərsizdik ömrümüzə Tanrı yazan, pozulmayan yazıdan. Hərdən dərsə gecikəndə bilməzdik gecikməyin əzabları necədir. Hansı dərsi danışsaydıq o saat, bilərdik ki, qiymətimiz neçədir. Bu dünyanın bütün varı dövləti bizim üçün bir çantaya sığırdı. Eyni yolu qət etsək də hər səhər, o yollardan sevinç, ümid yağırdı. Hələ dünya bizim üçün nağıldı. Min arzuyla alışırdıq, yanırdıq. Özümüzü biz hamıdan ağıllı, özümüzü hamıdan bəxtəvər sanırdıq. Nə dəbdəbəli evim, nə varım, nə dövlətim, nə sərvətim olmadı. Mənim... Yox, səs çox. Səs çoxdur. Qızın səsi qəşəngdir. Başdan. Yox, beləmişdik. Sadəcə olaraq çox Biraz. Biraz. Yaxşıdır. Nə dəbdəbəli evim, nə varım, nə dövlətim, nə sərvətim olmadı. Mənim ən gözəl evim, bütün varım, dövlətim, hər sərvətim sən oldun. Sənin var dövlətində, nə qazında, neftində, nə başqa sərvətində heç vaxt gözüm olmadı. Səndən heç nə olmadı. Səni qınayanları, nə alıb satanları, nə talayanları, nə də ki atanları heç zaman anlamadım. Mənim sevgim onların gözləri ilə ölçülməz. Bu vətən sevgisidir, hər kəsə don biçilməz. Mən sənə ana dedim, səni bala... Tutur seni ellerinden,
Gözümüzde, gönlümüzde Nece arzu, nece istek Kumarlamak xoşbəxtlikdə Bu dünyanı nağıl bile Bu dünyanı nağıl bile Sen benim ömrümde bir sevinç payı, ben senin ömründe bir sevinç payı. Sen benim gözlerimin gemli arayı, ben senin gönlünün gemli arayı. Sen benim ömrümde bir sevinç payı, ben senin ömründe bir sevinç payı. Sen benim gözlerimin gemli arayı, ben senin gönlünün gemli arayı. Durmuşum aramız bir candır, elimi uzatsam senin var olmadın benim resimde. Yine varmışım sağ ezilmezim. Dillik sesidir, kızlar kışında var olmaz ezizim. Senin var olmadın benim resimdir. Yine varmışım sağ ezilmezim. Yine varmışım sağ ezilmezim. Ben yazı yazmışım ama bu imkansız olsa mənimlə uşaqlarla gedib axırda açıq qapı eləyirlər də. Və onu yazmışam. Yəni qiymətlərə baxdım, biletləri ucuz olur. Özüm utandım. Elə Meri Yusuf'un konsertlər bilet necə, adam necə xalq artisti olur. Düzdür, indi sevənləri var. Amma xorada baxırsan, bu cür istedadlı uşaqlar gördünüz necə gözəl olur. Düzdürmü? Mən baxdım məsələn, onları gördünüzmü? Bunlar mahnı necə? Yəni bunların maaşı ştatda olanda 600 manat. Yarısının maaşı yarım ştatda 300 manat. Amma bunlar məsələn baxırsan bu müğənnilərə falan istəyirsən bu dünyaca məşhur müğənnilər olsun. Onu yazmışam. Yəni Aysel bir dəfə soruşdu. Deyirəm bunların Geçirmişsen tesadüfler İstedim ki geri dönen Kaynar gözlerini gören Bakışlarımdan titreyen Bu dünyada nağıl İstedim ki geri dönen Kaynar gözlerini gören Bakışlarından titreyen Bu dünyanın nağıl bile Bu dünyanın nağıl bile Sen ve ben birden katileler Hem küçe hem şer Bilem ki dar geçsem Bilem beni izleyirsem O küçenin gölgesinde O ağacın gölgesinde Yine beni izleyirsem Sen ben birden katileler Hem küçe hem şer Azerbaycan hayatımın mənası Mələyim ki, ayrı olsun rəçinə Ey vətənim, anaların anası Azerbaycan anaların anası
məğrur oldum. Azərbaycan igidlərin torpağına and içdilər. Düzlərinə, çöllərinə qələbədən don biçdilər. Əziz Şuşa, sən azadsan Qarabağım. Deyər səsin sədasında gülümsəyir torpağım. Azərbaycan gözün